Nərminin əlindən qaçıb çölə çıxan Renatla Təhniyə sevgi bu arada çox səmimi söhbət edirlər. Sıxmağımla şey eləmişəm. Mən bir sənəcə, mən bilmirəm, iqid dostlarının oturmazad. Yox, mən elə şey eləmirəm heç vaxt. Mən sadəcə qıskanıram. Povid verməsə heç vaxt heç nə eləmirəm, buş üçün. Yəni, mən povid versin, yanımda qızlardan danışma. Bir dəfə xayiş edim ki, xoşuma gəlmirdi. Nə bilim, Dubai'dan zaddan danışır, Həmidədən danışır. Həmidə belə gəlsəydisə, belə olardı. Nə bilim, nə olardı. Ay, bu belə oldu. Mən də sədəşirəm, deyirəm ki, eləmə. Bu da deyir ki, mən örgəşməmişəm, dedin, mən sıxırsan, deyirsən məni. Deyirəm, fişəm, mən deyirəm sənə, heç vaxt eşitən deməyəcəm. Hazır söhbət düşmüşkən, Renat Fatimədən də danışır. Zəngəldən sonra şeyləri bir deyir ki, Fatimə tat yoxuşu. Deyirəm, mənə danışın, dağlar qədər fərq olur. Heç əlaqəsi yoxdur, Fatimə tat yoxuşu. Heç oxşarlıq, elə sifətdən oxşarlıq. Nədə ki, belə xasiyyətsə də o qız, sənə tərqizdə o dilinin dərasına düşən Rəşad ki, deyir replika. Qulamırdı ki, qəssən replikadır ki, buna kimsə, çünki bilirdi ki, burada heç kim işin vura bilməz, vursa gedəcək, nə bilim, çox şey olacaq, onu arxan idi, ona görə replikadır. Mən vecimə deyil heç vaxt, mən nə replikadır? Orada sənə tərqizdə, ondan burada bir dəfə qırığına yaxın bir şey oldu, az qala qırdım da, özümü zoruna saxladım. Görmüşəm. Qız otağının yanına bunu sökədim. Görmüşəm. Dedim, hə, laf yaxışda bəs belə elə. Yerə gəlsə, itti sən qarşı hamımızı çox istəyirəm. İtti sən qarşı hamımızı çox istəyirəm. Amma o günləri səs verimə deyirdi ki, Nərmin gələcək. Nərmin hamına mehriban olsun. Allah bir şey elədi. Bizim vaxtımızda mənə belədi. Nərmin. Bir, iki, üç. Bir, iki, birinci, ikinci. Dördüncü, beşinci günə sən mənim. Yox, gələ bəyəndə deyir, o qızlara qarşı bir canəb. Mən o sözü həzm eləyən biləm və mən biganə olmamışam, heç birimizə qarşı biganə olmamışam. Səhər adizə hər şeyə mən fikir verən adam, hər şeyə, fikrim hər şeydə qalmadım. Adizə, misal üçün, sən otaqdan çıxdın, gəldin başına mərhaba, belə-belə. Gəl fikirləşirəm, bunun başına məhrəbadır, buna deyim, bir dənə çöldə çox durmasın, bir dənə xəstələnlər. Ona qədər mən, 2-3 saniyənin içində 10 dənə, 15 dənə cümləni fikirləşən adam. Ona qədər hər şey, o dərəcədə diqqətli davranmışam hər bir qizə. Buradakı xasiyyət də, bir qıza qarşı diqqətli davranım, pis yox da, adım çıxınca canım çıxsın.